Salam değerli izleyiciler, size indi bir görüntünü təqdim edəcəyik. Həmkarımız Mürtəza Bünyadlının Abşeron rayonundan çektiği görüntülərdir və həmin görüntüləri şərhsiz, heç bir şərh vermədən sizə təqdim edəcəyik. Sadəcə buradan rayonun icra başçısı, icra hakimiyyətinin başçısı Abidin Fərzəliyevə səslənərək bildiririk ki, əgər bu görüntüləri, bu zibil poligonunun yığışdırılması sizin səlahiyyətinizdədirsə, xahiş edirik o həmin zibillərin yığışdırılması ilə bağlı göstəriş verəsiniz. Çünki qarşıdan yay fəsli gəlir və bildiyiniz kimi həmin o poligon da yaşayış binalarının düz ortasındadır və yəqin ki siz də istəməzdiniz ki övladlarınız, nəvələriniz bax belə bir zibilxanada oynasınlar və həmin görüntülərə baxaq. Thank you.